İl axır çərşəbələrinin mənim yadımdadır ki, lap cavan vaxtlar qapı pusluya gedirdik. Ondan sonra böyüklərin görüşünə gedirdik. Hamı xonça ilə gedirdi. İndi pandemiya ilə əlaqədar çox adam getmir, amma o adətənələr yenə də qalmaqdadır hər hazırda. Uşaqlara təzə paltarlar alıb geyindirilirdi. Novruz bayramının axır çərşəbədə həmişə yumurtalar boyanıb, hər rəngdə, yaşıl, qırmızı, sonra xonçalarla bəzənilib, nətər deyim sizə, qonşu-qonşuya pay aparıb, pay verib, səmənlər qoyulub. Şəhərlərin rayon fərqlidir. Mənə elə gəlir ki, şəhərdənsə rayonda yaxşı keçir Novruz bayramları. Çünki orada hər həyətdə özünün tonqalı olur. Fərq də çoxdur əvvəlki ilə indiki zamanda, amma hər il bu bayramı biz olsa qeyd edirik. Tarım çalır, sazım gülür, elər gülür. Novruz bayramı bildiyimiz kimi xalqımızın ən dəyərli, yəni müsəlman ailəminin ən dəyərli bayramlarındandır. O həm də baharın gəlişinin ilk müjdəsidir. Bu bayramda belə götürəndə ta qədimdən bu bayramla əlaqədar çox yaxşı, gözəl adət, ənənələr olub. Düzdür, son zamanları bu Qarabağ müharibəsində əlaqədar, şəhidlərimizlə əlaqədar son bu iki ildə bu bayram təmtəraqlı keçirilmir. Ancaq hesab edirəm ki, indən sonra bunu keçirməyə bizim haqqımız var. Özə birinci növbədə Şuşada. Çünki bu xalqımızın, dövlətimizin böyük qələbəsidir. Bu, hər tərəfli, bizim millətə layiqli bir bayram keçirməsinə dəyər. El üçün min minələr xonça tutub, el üçün qız gəlinlər zəhmət çəkib, el üçün min minələr. O qədər hər il o niyyətlə, o arzunla yaşayırdıq ki, o torpaqlar qayıtsın. Şükür olsun, o torpaqlar qayıtdı. Və bu saat o torpaqlar bizi gözləyir. Qəzilərimizə can sağlığı, şəhidlərimizə Allah qəni-qəni rəhmət eləsin, nurla qəbirləri dolsun. Onlar bu saat qəbirləri o qədər nurludur ki, çünki Azərbaycan ora qayıdıb, Azərbaycan vətəndaşı ora qayıdıb, bütün o torpaqlara qayıdıb və o bayram xüsusi orada qeyd olunacaq. Onun abhavası bambaşqa cür olacaq, çünki ruh başqa, niyyət başqa. Sevinç ruhudur, sevinç, şadlıq ruhudur. Novruz bayramı əlbəttə Azərbaycanın bütün bayramı, bütün Azərbaycanın bayramıdır. Və xalqımızın hamısına ən böyük xoşbəxtliyi arzulayırıq. Və Azərbaycanın adı dünyanın hər yerində danışılsın, sevilsin və övlətlərimiz xoşbəxt olsunlar. Ömürləri, günləri uzun olsun və hamıza, hamıza can sağlığı arzulayırıq. Gülür, gülür, gülür.